Bugünkü dərsimiz saat. Hüseyn, 12-nin yarısı. Afərin. 1-ə 15-dəyə qalıb. Əzə gələm tutmağı, bir qan ona saymağı. Üçə 25-dəyə qalıb. Aferin. Gel Anişan. Anişan 12 tamam. On bir tamam. Evet. İkin yarısı. Sərbin Ece. Sərbin Ece 5 tamam. Ay, sağ ol. Sərbin Ece 8'e 10 dəqiqə işləyib. 10 dəqiqə işləyib. Hə, 10 dəqiqə işləyib. Sonra Sərbin Ece 4'e 10 dəqiqə qalıb. 4-10 dəyə qalır. Fatimə gəl. Fatimə 7 tamam. Fatimə 11-ə 15 dəyə geçdik. Fatimə 9 tamam. Fatime 4 tamam. Fatime 6'ya 15 dəyə qalıb. 6'ya 15 dəyə qalıb. Qəşəng. İndi gəl Orxan. Orxan 2 tamam. 2 tamam. Orxan 4'e 5 dəyə qalıb. Aha, 4'e 5 dəyə qalıb. Orxan 6'ya 6 tamamdır. Bu da oldu neçə? 6 tamam.